Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi tərəfindən yeni rəqəmsal QR bələdçi platforması istifadəyə verilib. QR bələdçi su xidmətləri üzrə zəruri məlumat və xidmətləri vahid platformada birləşdirən, vətəndaşların müvafiq xidmətlərə rahat və operativ çıxışını təmin edən yeni rəqəmsal həldir. Platformada agentliyin müvafiq qurumları tərəfindən göstərilən xidmətlər, müraciət qaydaları və vətəndaşlar üçün faydalı məlumatlar sistemli və aydın formada təqdim olunur. Platformadan istifadə isə olduqca sadədir. QR kodu oxudub müvafiq şəhər və ya rayonu seçmək kifayətdir. Seçim əsasında xidmət göstərən qurum müəyyən edilir və istifadəçi həmin ərazi üzrə müvafiq xidmətlərə birbaşa çıxış əldə edir. QR bələdçi ilə su xidmətləri ilə bağlı rəqəmsal imkanlardan yararlanmaq daha asan və əlçatandır. Rəqəmsal imkanlardan faydalanın. Görüşənədək!